Kəlbəcər inzibati rayon kimi 1930-cu il avqustun 8-də təşkil edilib. Ərazisi 1936 kvadrat kilometrdir. Qərbi Azərbaycanın ərazisində Göyçə ilə həmsərhəddir. Əhalisi 68.082 nəfərdir. Rayonda bir şəhər tipli qəsəbə və 128 kənd var. Azərbaycan Respublikasının cənub-qərb bölgəsinin zirvəsi hesab olunan Kəlbəcər rayonu dəniz səviyyəsindən 1500-3800 metr yüksəklikdə Tərtər çayı vadisində Kiçik Qafqazda yerləşir. Kəlbəcər antik dövrün abidəsi olmaqla çox zəngin flora və faunası olan bir təbiət muzeyidir. 1976-cı ildə Kəlbəcərin qaya üstü təsvirlərin yerləşdiyi ərazidə qədim yaşayış mərkəzi aşkar edilib. Həmin yerdə divarın qalınlığı 2 metrə çatan tikinti və həmin ərazidə tapılan gilqab bir daha təsdiq edir ki, eramızdan əvvəl 3-cü minillikdə Kəlbəcər ilk insanların yaşayış məskəni olub. Rayonda dünya əhəmiyyətli İsti su sanatoriyaları fəaliyyət göstərirdi. Hal-hazırda Kəlbəcərlilər Respublikanın 707 yaşayış məntəqəsində məskunlaşıblar.